Salam hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Azərbaycan Xalq Partiyasının sədri, keçmiş baş nazir Pənah Hüseyindir. Biz onunla Azərbaycanlı olan Rusiya təhdidlərindən, həmçinin ölkədəki iqtisadi və siyasi durumdan danışacağıq. Xoş gəlmisiniz Pənah bəy. Xoş gəldik. Əvvəlcə ondan başlayaq ki, bu verilişimiz Rus qoşunlarının Azərbaycandan çıxarıldığı Ərəfənin il dönümünə təsadüf edir. 1992-ci ilin 25 mayında işğalçı qoşunlar ölkəmizdən çıxarılıb. Həmin dövrü necə xatırlayırsınız? O dövrdən isə sabahçı günə əvvəlcə qeyd edək, sabah Respublika günündür, istiqlal günündür və bütün xalqımızı, insanlarımızı təbrik edirəm siyasi məsuliyyətindən rəğbətlərini nasıl olmayaraq. Bilirsiniz ki, 93-cü ilin mayın 25-də rəsmi Rus qoşunlarının axırıncı hissələrinin Azərbaycanı tərk etməsi günü demək rəsmiləşib, belə başa düşülür. Amma bu bir neçə ay davam edən bir proses idi və bəzən də bunu qarışdırırlar, çünki xüsusən üstündən çox illər keçəndən sonra hətta bu məsələdə Əbülfəz Elçibəyin siyasi iradəsinin nəticəsi olan bu məsələyə şərik çıxmaq istəyənlər də tapılır. Halbuki Azərbaycanda Rus qoşunlarının keçmiş SSR dövründə burada olan silahlı qüvvələrin buranı tərk etməsi iki fərqli proseslərdə. Bilirsiniz ki, 90-cı ildə, noyabr ayında, səhv eləmirəmsə, Avropada adi silahlı qüvvələrin məhdudlaşdırılması haqqında bir qanun qəbul olmuşdu hələ SSR dövründə və o dövrə görə bir sıra regionlarda, o cümlədən istər tankların, digər zirehli qoşunların, digər adi silah növlərinin, hərbi hissələrinin sayının azaldılması prosesi gedirdi. Və bu demək müqavilə uyğun olaraq bəzi qoşun hissələri ixtisara salınırdı və yaxud müəyyən bölgələri tərk edirdi. Sonra 92-ci ilin may ayının 15-də artıq SSR dağılandan sonra həmin müqavilənin bu yeni yaranmış ölkələrə, müstəqil ölkələrə, düzdür, Pirbaltika respublikaları orada iştirak eləmirdi, bəzi respublikalar iştirak eləmirdi, amma Azərbaycan tərəfi iştirak eləyib həmin görüşdə və orada kvotalar müəyyənləşdi bu respublikalar üçün, o cümlədən Azərbaycan üçün. Və bu kvotalardan artıq olan hərbi hissələrin, istər respublikanın tabelində olan hissələrin və silahların, o cümlədən və yaxud başqa gəl, Rusiya artıq Müdafiə Nazirliyinin tabeliçiliyində olan hərbi hissələr varsa, onların və onların silahlarının respublikadan çıxarılması məsələsi gündəmdə idi. Ona görə də bu iki məsələni təkrarən bir-birindən qarışdırmaq lazım deyil. Söhbət, amma axırıncı Rus diviziyasının, demək, 123-cü diviziyanın buradan tərk edilməsi məsələsindən gedirsə, bunun qətiyyən həmin müqabiliyə dəxli yox idi və Ruslar, Rusiya həmin dövrdə həmin hərbi hissəyə, hərbi baza statusunun verilməsi və yaxud başqa bir hansısa bir yolla Azərbaycanda qalmasını, Rusiyanın burada hərbi, o şəkildə hərbi mövcudluğunu üzərində israr edirdilər və Prezident Əbülfəz Elçibəyin demək, birbaşa, yəni şəxsən onun siyasi iradəsinin nəticəsi olaraq bu qoşun hissələri buradan demək çıxarıldı. Mən sizə açıqını deyim, bu söhbət açılıb, bu diskussiyalarda gedir. Hətta hakimiyyətin özündə müəyyən tərəddüdlər vardı ki, demək, bəlkə Rusların müəyyən təklifləri vardı. Yəni, Azərbaycan qoşunlarının təlimində iştirak eləməsi, həmin hərbi hissəyə Azərbaycandan olan çağırışların çağırılması və s. bu kimi müəyyən vədlər də vardı. Amma Əbülfəz Elçibəy bu məsələdə israr elədi, prezidentin iradəsi təbii ki, əsas götürüldü və demək, qoşunlar buradan çıxarıldı. Mən hesab edirəm ki, üstündən artıq müəyyən müddət keçəndən sonra Əbülfəz Elçibəyin haqlı və doğru olduğu təsdiqləndi. Bilirsiniz ki, o dövrdə hələ Gürcüstan, Ermənistanda indi də qalmaqdadır. Həmin qoşun hissələri, hətta Pribaltikada, demək, səhv eləmirəmsə, hətta Avropadan da tam şəkildə çıxarılıb qurtarmamışdı. İlk respublika olaraq, ilk keçmiş post-sovet məkanındakı Varşava müqaviləsi ümumiyyətlə məkanında ilk
dövlət olaraq demək Azərbaycandan rus qoşunları tərk elədi. Bu yəni bütövlükdə Azərbaycan özü üçün yox, bütövlükdə regionu üçün ciddi böyük əhəmiyyətli bir hadisə idi və mən hesab edirəm ki, sonrakı proseslərin gelişində mühüm təsir göstərdi və bu baxımdan bu bizim tariximizdə əlbəttə ki, ciddi hadisə kimi qalmaqdadır. Konkret olaraq isə bu birbaşa Azərbaycanın sonradan hətta hakimiyyət dəyişdisə də, bilirsiniz ki, elə Rusiyanın özündəki müəyyən dairələrin də yardımı ilə hakimiyyət çevrilişi baş verdi, silahlı qiyam yolu ilə əvvəl Elçi bəy iqtidarı dəyişdi. Amma o siyasətin strateji əsaslarından biri olaraq ölkədə xarici qoşunların, konkret Rusiya qoşunlarının olmaması məsələsi qorunub saxlandı. Bəzi ekspertlər də bildirirlər ki, Pənah bəy, o zaman Əbülfəz Elçi bəyin prezidentin bu addımı atması az sonra, bir il sonra hakimiyyətini itirməsi ilə nəticələndi. Siz necə düşünürsünüz? Əgər rus qoşunları ölkədən çıxarılmasa hakimiyyət devrilərdimi? Məncə Əbülfəz Elçi bəyin xarici siyasəti, ümumiyyətlə geosiyasəti təkcə bu Rusiya qoşunlarının olub-olması ilə bağlı deyildi. Bu, bir böyük bir strategiyanın tərkib hissəsi idi. Rus qoşunlarının buradan çıxarılması. Və mən hesab eləmirəm ki, yəni, əgər həmin hərbi diviziya, həmin diviziya ölkədən çıxarılmasaydı, o halda güya Rusiya Elçi bəy iqtidarına münasibətini dəyişərdi. Yəni, doğrudur, mən labid hesab eləmirəm, yəni mənim mövqeyim dəfələrlə ifadə olunubdur. Mən hesab eləm ki, hakimiyyəti qoruyub saxlamaq mümkün idi və bizim bu borcumuz idi. Təəssüf ki, başqa proseslər getdi. Elə 4 iyun hadisələrinin də il dönümü yaxınlaşır. Sizcə fərqli prizmadan baxa bildinizmi üstündən 24 il keçəndən sonra? Məsələn, hakimiyyəti hansı şərtlər daxilində saxlamaq mümkün idi? Yaxud ümumiyyətlə, mümkün idi mi? Məncə, yəni, hakimiyyətin güya labid olaraq əvəzlənəcəyi barədə deyilənlərin heç bir əsası yoxdur. Kifayət qədər cəsarətli, qətiyyətli və səriştəli bir addımlar atılsaydı, əlbəttə sonradan demək bunu asan görünür. Məncə, hakimiyyəti qoruyub saxlamaq mümkün idi. Mən daha çox bunu subyektiv səbəblərlə bağlı olduğu qənaətindəyəm və özlərimizdən də məsuliyyət atmıram. Aradan 24 il keçəndən sonra da rus qoşunlarına, Rusiyaya xilaskar kimi baxanlar var. Ölkəmizdə bunlar az deyil. Siz bu tendensiyanı nə dərəcədə təhlükəli hesab edirsiniz? Yəni, ortada artıq 20 ildən artıq bir tarix var, təcrübə var və hansı ölkələrdə Rusiya qoşunları qalıbsa, həmin ölkələrdə baş verən proseslər də göz qabağındadır və məsələn, Gürcüstanda uzun müddət Rus qoşunlarının qalmasını davam eləməsə, Gürcüstanı parçalanmaqdan heç də xilas eləmədi. O baxımdan, yəni, Rusiya qoşunları qalsaydı, məsələn, güya Qarabağ məsələsi həll olardı kimi fikirlər də səsləndirir. Halbuki Qarabağ Azərbaycanın tərkibindən nəinki rus qoşunları, ümumiyyətlə SSR-nin mövcud olduğu bir şəraitdə, SSR qanunlarının və SSR hakimiyyətinin olduğu bir şəraitdə ayrılmışdı. Ona görə də bu da tamamilə məntiqə zidd olan absurd bir iddiadır. Bunu bu keçmiş prezidentlərdən biri də səsləndirir tez-tez. Ayrıca səsləndirir. O baxımdan da yəni mən olub ki, tarix haqqında ümumiyyətlə sonradan hansısa bir şərt çəkilsələrlə danışmaq doğru yanaşma deyil. Amma bir daha təşkil edirəm, istər o dövrün konkret faktlarına, istərsə də keçmiş tarixi təcrübəyə istinad edərək həmin dediyiniz məsələlərin, şəxslərin mövqələrinin yanlış olduğu göz qabağında. Təkrar edirəm, bunu faktlarla da məntiqədə sübut eləmək mümkündür. Bəs sühməramların hazırda bölgəyə yerləşdirilməsi nə dərəcədə realdır? Bilirsiniz, bu baxır hansı sülh məramlı qüvvələr, hansı müqavilə ilə, hansı şərtlərlə, hansı müddətə. Yəni, bir mənalı şəkildə bu olsun ya olmasın kimi yanaşmaq mən əlbəttə ki, doğru deyil. Mən sizə deyim ki, 93-cü ilin demək elə iyun ayında, iyun ayının səhv eləmirəmsə, 7-sində ATƏT-in burada sülh məramlarının yerləşdirilməsi məsələsi də ehtiva edən bir layihə plan artıq təsdiqlənmişdi. İyun ayının 20-sinə qədər Kəlbəcərin işğaldan azad olunması və 40 gün ərzində ümumiyyətlə bu demək Qarabağ münaqişəsinin nizamlanması və nizamlanmanın tərkib hissəsi olaraq da ATƏT-in sülh məramlarının Qarabağa yerləşdirilməsi məsələsi o vaxtı müzakirə olunurdu.
və bizim də tərəfimizdən bu buna qarşı etiraz olunmamışdı, yəni İlçi bəy hakimiyyət tərəfindən. Və əlbəttə ki, əgər Ermənistan qoşunları, işğalçı qoşunları Xalq Qarabağı tərk edəcəksə və işğal olunmuş torpaqlar azad olmayacaqsa, bu silahlı qeyri-qanuni hissələr var, terrorist qrupları kimi də deyə bilərik, tərk silah olunacaqsa, müəyyən dövr üçün, müəyyən bir müddət üçün erməni mənşəli əhalinin demək, əgər belə bir problemlərin narahatlığı varsa, dünya ictimaiyyətində bunu bölüşürsə və s. bu cür məsələlərə baxmaq mümkündür. Təşkil edirəm, bu əlbəttə ki, indi deyildiyi kimi heç də Füzulinin və Bərdənin və yaxud tərtər görən bu ərazisində yox, Ermənistan-Azərbaycan sərhəddində ola bilər və yaxud müəyyən dövr üçün müəyyən münaqişələr və s. nəzərə olması ehtimalı nəzərə alaraq, əlbəttə ki, ermənilərin, azərbaycanlıların Dağlıq Qarabağ ərazisində yaşayan kombat şəkildə yaşadığı hissələrdə bu cür məsələlərə baxmaq, müəyyən mexanizmə yaratmaq mümkündür. Amma təkrar edilən bu yalnız işğalçı qoşunların bu Azərbaycan ərazisindən çıxaldıqdan və Azərbaycanın artıq ərazi bütövlüyü bərpa olunduqdan sonra olan dövrdə baş verə bilən məsələlərdir. Arzu olan odur ki, əlbəttə ki, və daha çox ehtimal odur ki, bu beynəlxalq yarınki sülh məramlar ola bilər. Təbii ki, hal-hazırda ATƏT-in bayrağı altında bu işlər həyata keçir. Yeri gəlmişkən deyim ki, o vaxt ilk təşəbbüs idi belə, elə yeganə təşəbbüs də olaraq qaldı. Yenidən bu ATƏT-in sülh məramları məsələsi gündəmə gətirilib, belə bir təcrübə yoxdur ümumiyyətlə ATƏT-in praktikasında belə bir şey hələ ki, yoxdur. Əlbəttə ki, burada Rusiya planı və Rus sülh məramlarının yerləşdirilməsi məsələsi də bilirsiniz ki, müzakirə demək olunur. Bizim mövqeyimiz bu məsələdə hər halda aydındır. Amma xüsusən bu Abxaziyada, Osetiyada Rusiya sülh məramlarının MDB xətti ilə bilirsiniz ki, o vaxt müəyyən onlar status almışdılar, səlahiyyətlər almışdılar və bu da sonradan Abxaziyanın və Asetiyanın işğal olunması zamanı bir növ beynəlxalq hüquqi pərdə kimi istifadə olundu bu məsələ. Əlbəttə ki, bunu Azərbaycan nəzərə almalıdır və yəqin ki, alır. Bir daha təşkil edirəm, mənim əgər şəxsi mövqeyimi bilmək istəyirsinizsə, ölkənin ərazi bütövlüyü Dağlıq Qarabağ ərazisinin də daxil olmaqla ölkənin, Azərbaycanın suvereniteti bərpa olunursa, ondan sonra bütün məsələləri müzakirəmək olar. Pənah Bey, bu ilin aprelində 3 günlük baş verən müharibə, ardınca ateşkəs müqabiləsinin imzalanması, daha sonra may ayında prezidentlərin görüşü, Viyana danışıqları, Qarabağ münaqişəsində yeni mərhələ hesab oluna bilərmi? Yəni, necə düşünürsünüz? Təhlükəli bir, narahat bir mərhələyə daxil olmuşuq. Biz problemin həllinə yaxınlaşırıq, yoxsa? Bütün cəmiyyət, Azərbaycan cəmiyyətinin bu məsələdə mövqeyi ortalığa qoydum. Mən bəzən belə bir təəssürat yanır ki, ola bilər hətta iqtidar üçün də bu Azərbaycan cəmiyyətinin reaksiyası bir qədər gözlənilməz oldu. Çünki həqiqətən o təşkil olunmuş və yaxud zahiri effektdə yox, Azərbaycan cəmiyyətinin öz torpaqlarının azad olunması üçün hər şeyə getməyə hazır olduğu məsələsi gündəmə gəldi. Bu çox ciddi bir məsələ idi və ən mühüm əslində bizim qazancımız da bu idi. Amma apreldən sonra baş verən bu döyüşlər dayandırıldıqdan sonra baş verən hadisələr əlbəttə suallar yaradıb və bu suallar getirən artır cavablar da yoxdur və narahatlıq da çox. O cümlədən bu Viyana danışıqları deyilən məsələ getirdikcə daha çox sualları artırır. Hər halda yəni Azərbaycan hakimiyyətinin ola bilsin ki, hansısa bir bizim səsləndirmədiyi hansısa bir gümanları və yaxud təxminləri, planı var, belə bir şeylər ola bilsin ki, var. Amma bir daha təşkil edirəm, proses onu göstərir ki, vəziyyət həmin ərəfədən sonra bizim ziyanımıza inkişaf eləməkdə davam edir. Çünki getdikcə daha çox Ermənistan tərəfinin, Ermənistanın prezidentinin, Ermənistanın siyasətçilərinin analitiklərindən Azərbaycan cəmiyyətində bu hadisələr haqqında informasiyalar alır, müəyyən ümumiləşdirmələr haqqında eşidir. Və hər yeni gün onların dediklərinin təsdiqləməkdə davam edir. Məsələn, bilirsiniz ki, əvvəllər bizdə bu ATƏT-in xüsusi nümayəndəsinin aparatının artırılmasıdır, sonra bu təmas xəttində
müəyyən texniki vasitələrin quraşdırılması məsələsi, Azərbaycanın razı olması məsələsi, Novruz Məmmədov səhv eləmirəmsə, bu məsul prezident aparatının şöbə müdürü prezidentin köməkçisi həm də tərəfindən inkar edildi, amma 2 gün sonra eyni adamı çıxardılar televiziyaya və o dedi ki, biz etiraz etməmişik bu məsələlərə. Və 94-95-ci illər bu atəşkəs məsələsi ki, bu məsələnin yenidən, o cümlədən bu həmsədirlərin artıq dilindən təsbit olunması və bunun saxlanmasının zəruriliyinin qeyd olunması, bu kimi məsələlər, fakt, nəticə bunlardan ibarət oldu. Amma güya, əlbəttə ki, problemin hər tərəfli münaqişənin nizamlanmasına dair danışıqların başlanması və daha doğrusu nəticəli bir hansısa bir danışığın olması barədə deyilənlər isə hələ söz olaraq qalır. Və bizim mövqeyimiz ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti bu məsələdə ziddiyyətli bir mövqe tutmaqla güya öz mövqeyini açıq ifadə etməməklə bu xatalı bir siyasətdir. Və iyun ayında gözləyək, bu iyun ayı gəlib gedəcək elə bir böyük müddət deyil. Və demək, məsələn, prezident aparatının nümayəndəsi deyirsə ki, dünyada söz sahibləri və s. var, bu kimi sözlər işlədirsə, deyə İlham Əliyevin müəyyən bəyanatlarından sonra bu da müəyyən xoş olmayan, belə deyək ki, övqat yaradan fikirlərə sövq eləyir adamı. Hər halda bizim münasibətimiz ondan ibarət oldu ki, biz Viyanadakı məsələni bizim ordunun, bizim silahlı qüvvələrin, əsgərin, zabitlərimizin aprel ayında nail olduğu uğurları ciddi təhlükə altına saldığı qənaətindəyik. Və o baxımdan da bilirsiniz ki, bu antibiyotan koalisiyasına daxil olan ictimai təşkilatlar, siyasi partilər, hətta Viyana təslimçiliyinə son şüarı ilə prezident aparatının qarşısında piket barədə müraciət eləmişdilər. Dünən, o bugün olmalı idi saat 12-də. Dünən birdən-birə məlum oldu ki, sən demək güya, demək, müvafiq şöbəyə gec daxil olub. Müddət keçib, tarix göstərilmiyib və s. Bu bəhanə ilə demək, buna icazə vermədilər. Amma hər halda bu müraciətin özü bir aksiyaydı. Yəni, bu da bir münasibət bildirməsi idi və biz hər halda Viyanadakı danışıqları Azərbaycan üçün uğurlu hesab eləmirik. Və sizcə Azərbaycan təslimçi sülhə məcbur edilə bilərmi? Əgər Azərbaycan hakimiyyəti öz xalqına, öz cəmiyyətinə istinad eləməsə, xalqın və cəmiyyətin dəstəyini ciddi şəkildə qazanması istənilən hakimiyyət bu və digər məcburi addımlara sövq eləmək mümkündür. Ona görə də bizim də hakimiyyətə bu məsələdə müraciətimiz oldu ki, həqiqətən Azərbaycan cəmiyyətinin və Azərbaycan xalqının iradəsinə əsaslanan bir siyasət yerdirsin. Bu iradənin nümayiş etdirilməsi üçün müəyyən addımlar atsın. Və güya ölkədə hakimiyyət iqtidar və onun birinci şəxsinin iradəsindən başqa bir iradə yoxdur xəttindən əl çəksin. Bunun üçün konkret birisiniz ki, təkliflər də irəli sürülmüşdür. Azərbaycan hakimiyyət orqanlarının, prezidentin, Milli Məclisin, siyasi partilərin, müxalifətin, Qarabağ işğal olunmuş ərazilərin, əhalisinin, nümayəndələrinin Qarabağ döyüşlərinin iştirakı ilə bir Qarabağ qurultayı keçirmək, bir toplantı keçirmək, belə bir təcrübələr var Azərbaycan tarixində və orada indiki yaranmış vəziyyətlə əlaqədar cəmiyyətin ümumi mövqeyini ortalığa qoymağa çalışmaq, cəhd eləmək, nümayiş etdirmək bunu. Bundan əlavə, demək, konkret olaraq məsələlər barədə siyasi partiyalara, uzun müddətli siyasi müxalifədə məlumat vermək və bu narahatlıqlar əgər əsassızdırsa, səslənən fikirlər əsassızdırsa, bu barədə informasiya, məlumatlar olarsa, demək, bu da cəmiyyətdən müəyyən ümumi işimizin xeyirli olan təbliğatın aparılmasına imkan verər, mövqələrin müəyyənləşməsinə imkan verər. Yəni, əlbəttə ki, indi bu elə məsələdir ki, burada tam hər şey açıq və şəffaf olsun fikri bəlkə də bir praktik baxımdan doğru olmaz. Amma elə məsələlər var ki, bir daha təkdim, bunu gizlətməsi və onu açıq danışmaqdan daha zərərli nəticələrə gətirib çıxara bilər. Təəssüf ki, Azərbaycan hakimiyyəti öz xalqı ilə, o xalq ki, bütün hər şeyə baxmayaraq, bütün narazılıqlara baxmayaraq, müəyyən münasibətlərdəki anlaşılmazlıqlara baxmayaraq, aprel dövründə özünün bir mənalı şəkildə öz iradəsini ortalığa qoydu və torpaqlarının azad olunması üçün hər şeyə getməyə əzmin ortaya qoydu. Belə bir xalqla, belə bir cəmiyyətlə bu şəkildə davranış məncə doğru deyil və əlbəttə ki, bizim maraqlarımıza təhlükəsini zərər gətirir.
Aprel döyüşlərindən sonra əksər təhlilçilər, hətta beynəlxalq, xarici ekspertlər bildirirlər ki, yaydan sonra əməliyyatlar başlana bilər, hərbi əməliyyatlar. İl miqyaslı əməliyyat, müharibə realdırmı və Azərbaycanın udma şansı nə qədərdir belə olarsa? Yəni, fakt ondan ibarət ki, Azərbaycan cəmiyyəti və onun siyasi o cümlədən hissəsi, o cümlədən siyasi müxalifət torpaqlarımızın sahili qüvvələrdən istifadə olunmaqla azad olunması məsələsinə gedəcəksə hakimiyyəti, bu məsələ onu müdafiə edəcək və buna hazırdır. Əlbəttə ki, indi iyun ayını da iyun ayı deyirlər, bu iyun ayını da gözləyək. İndi biz kənardan oturub filan ayda, filan tarixdə, filan həftədə hərbi əməliyyatlar başlasın kimi məsələrdən danışsaq, bu ciddi olmaz. Müəyyən orqanlar var, ordu var, onun ordunun komandanlığı var. Amma əlbəttə ki, bu məsələnin, bu status quo-nun saxlanması da hər gün bizə ziyan vurmaqda davam edir. Və bunu hakimiyyət də bunu deyir, etiraf edir ki, status quo-ya artıq dözmək mümkün deyil. Status quo-ya dözmək mümkün deyilsə, status quo-da müəyyən dəyişikliklər olmadan təmas xətti adlanan insan, hətta bunu səsləndirmək də istəmir, çünki təmas xətti adlanan isə bizim torpaqlarımızın içərisindən keçir, öz içimizdə, özümüzdə sərhət yaradı bura, sonradan ona video kameralarla və yaxud başqa deyək ki, sensor, texniki vasitələrlə demək, kim birinci silah atdı kimi məsələlərin ümumiyyətlə müzakirə olunması bir qəbul olunan bir hadisə və bir fakt deyil. Əgər mənə elə gəlir ki, hər halda bu məsələ çox ciddi bir şəkildə, açıq bir şəkildə və qəti bir şəkildə ortalığa qoyulmalıdır. Diqqət edirsə, hətta parlamentin bu məsələlərdə ciddi mövqeyi ortalıqda deyil. Bəlkə də ümumiyyətlə vəziyyət elədir ki, açıqçası yəni bu məsələlərdəki bütün özəlliyinə baxmayaraq bu müharibə məsələsi və hərb məsələsinin hər halda burada da cəmiyyətin səsinin eşidilməməsi bizim təhlükəsizliyimizə bir daha təkrarlayıram, zərər gətirən məsələlərdən biridir. Və əslində, hakimiyyəti də müəyyən vasitələrdən məhrum eləyir. Amma yəni, bizdə heç bir problem yoxdur, belə deyək ki, yanaşmasından. Birinci şəxsindən deyirsə, elə o bütün cəmiyyətin fikrini ifadə etmək üçün kifayət edir. Davranışından əl çəkmək lazımdır. Bu, bizim təhlükəsizliyimiz üçün təkrarlayan təhdiddir, ciddi təhdiddir. Hər halda, yəni, bir çox suallar, bir çox məsələlər var ki, mən sizə açıq deyim ki, onları biz səsləndirmirik, yəni. Hələ ümumi işin xatirinə və ölkədə bu çox həssas bir məqamdır və hər dəfə ölçüb biçərək ki, bu məsələnin səsləndirilməsi bəlkə də bizim Azərbaycanın dövlət olaraq mövqeylərinə zərər gətirə bilər və yaxud zəiflədə bilər və yaxud düşmən tərəfindən elə bunu açıqsa deyə bizə dost olmayan tərəflər istifadə edə bilər bu cür məsələlər və s. Amma bu uzun müddət davam edə bilməz hələ, hakimiyyət də bunu bilməlidir. Pənah bəy, ölkədəki siyasi və iqtisadi durumu, məsələn, qısaca necə qiymətləndirmək olar? Vəziyyət kritikdir mi? Açıqçası, yəni ən çox müzakirə olunan və ən çox ehtiyat olunan da budur ki, hakimiyyət belə bir vəsvəsə olsun ki, ümumiyyətlə bu müharibə və döyüş məsələsi ilə sosial və siyasi problemlərdən bir növ cəmiyyəti uzaqlaşdırmaq üçün bir gözəl bir vasitədir. Belə bir fikrə düşə bilərlər hər halda. Çünki diqqət elədinizsə, qətən aprel döyüşləri vaxtı və ondan sonra cəmiyyət və cəmiyyətdə siyasi qüvvələr o cümlədən o obrazı desək, öz o ürəklərinin üstündən daş qoyaraq müəyyən problemləri hətta səsləndirməkdən müəyyən dövr üçün imtina elədilər. Və cəmiyyət hər şeyə dözərək tək torpaqlar işğaldan azad olunsun bir növ övqatına kökləndi. Və bu belə bir bəzi dairələri belə bir fikrə sövq eləyə bilər ki, elə bu əlverişli bir vasitədir. Amma yəni istənilən halda müəyyən problemlər var ki, onlar əvvəl-axır bunları heç bir hadisə, hətta müharibə də qarşısını alıb saxlaya bilməz. Ölkədə əlbəttə ki, bu ciddi böhran hadisələrə davam edir. Ölkədə böhran yoxdur, bizim nailiyyətlərimiz var deməklə də bu böhranları örtbasdır eləmək və əsrədən çıxartmaq mümkün deyil. İstər əhalinin real həyat səviyyəsindən aşağı düşməsidir, demək, işsizliyin günü-gündən açıq-aydın artmasıdır, iqtisadi inkişafın zəifləməsidir, müəyyən resursların artıq əbəssiz olaraq əldən çıxmasıdır və s.
O baxımdan mənə elə gəlir ki, yəni mənə elə gəlir ki, bu istiqamətdə yenidən fəallaşma demək labüddür və sosial və siyasi islahatlar, dəyişikliklər tələbləri gündəmə demək gəlməkdədir və gəlir. Çünki son dövrdə bir daha təkrar edirəm, məsələn, bizim bu prezident aparatının qarşısına təyin elədiyimiz piketin şüarlarından biri bu qiymət artımına qarşı yönəlmişdir. Və deməli, o baxımdan da əlbəttə ki, siyasi müxalifətin də üzərinə ciddi vəzifə düşür. Sabahları bayramdır, sabah da ayrı gedirlər. Gedirik daha doğrusu, gedirlər demək doğru olmaz. Məmbədə Mürəssüzadənin ziyarətinə və bu son günə qədər ümid var idi ki, bəlkə siyasi müxalifət bir yerdə belə bir ziyarət eləsin. Təəssüf ki, bu baş vermədi. Amma hər halda mən hesab edirəm ki, Azərbaycan siyasi müxalifətinin də bu məsələdə ciddi məsuliyyəti var. Təkcə bu şəkildə yox, konkret şəxslərin də bu məsələdə ciddi məsuliyyəti var. Populyar olan, ciddi təşkilatlara rəhbərlik eləyən və əhalinin və xalqın müxalifətin müəyyən bir umduğu siyasi liderlərdən ciddi gözləntiləri var və hakimiyyətlə və indiki iqtidarla və onun komandası ilə birlikdə müxalifət və onun komandasında ciddi bir şəkildə bu məsələlərdən haqqı hesab istəniləcəyi zəruridir və mütləq istənilməlidir. İndi hakimiyyətə, iqtidara güc çatmırsa bəzilərinin, ən azı müxalifətdən mənələ gəlir ki, və onun liderlərindən haqqı hesab istəməyə başlasın. Pənah bəy, sizcə bu böhran ərəfəsində devalvasiyalardan sonra nədən müxalifətin hakimiyyətə hər hansı detallı, normal bir proqramı, təklif paketi olmadı? Sosial problemləri, iqtisadi problemlər həllinə yönəlik bir problem. Yox, mən sizdən razı deyiləm. Yəni, elə bizdə ən bolluq, bol olan və çox olan belə təklif və o cümlədən proqram, konsepsiya təklifləri oldu. O cümlədən siyasi partilər tərəfindən də. O daha çox siyasi detalları hatırlayır. Siyasi müxalifətdən də asılı oldu. Ümumiyyətlə, bizim böhran, o cümlədən iqtisadi, sosial böhran xeyli dərəcə siyasi böhrandır və siyasi kökləri və mənbələri var. Bizim yarışmamızın əsasında budur. Və ciddi siyasi dəyişikliklər, islahatlar olmadan açıqçası, yəni bu sistem böhranından çıxmaq mümkün deyil. Biz belə hesab edirik. Onlar olmadan çıxılsın, onda baxaq görək və biz də deyərik ki, onda biz yanlış olmuşuq. Amma istər nəzəriyyə, istər praktika, istər müstəqil ekspertlər, beyin mərkəzləri və s. hamısı Azərbaycan kimi ölkələrdə ciddi siyasi islahatların aparılmasını bu məsələdən çıxmaq üçün yeganə doğru düzgün vasitə hesab edir. Buyurun. Ölkədə baş verən devalvasiyadan, birinci devalvasiyadan 16 ay keçib az qala. Amma müxalifət hələ indiyə deyir ki, bir dəfə miting, piket keçirməyib. Məsələn, 27-sinə təyin eləmişdiniz, bu 16 ay sonra deməkdir. Sizcə müxalifət niyə hadisələrə, ölkədəki siyasi proseslərə dərhal reaksiya verə bilmir? İndi iqtidarın bir sıra əlbəttə ki, biz tənqid edirik, amma müəyyən nailiyyətlər də var. Bu nailiyyətlərdən də biri odur ki, siyasi müxalifət fəaliyyətini hər halda xeyli əzə bilib müəyyən vasitələrlə və faktiki olaraq bu mənada yəni qanuni, formal sistem müxalifəti elə də yaxşı vəziyyətdə deyildir. Yəni bu fakt. Amma bu nailiyyət həm də gələcəyi üçün, o cümlədən iqtidarın gələcəyi üçün demək, uzun müddətli perspektivdə yaxşı bir şey vəd eləmir. Həm də sizin təşəbbüsünüz idi ki, anti-böhran koalisiyası yaradılsın. Həmin koalisiyanın son vaxtlar fəaliyyəti, aktiv fəaliyyəti nəzərə çatmış. Bu koalisiya axı bir siyasi blok deyil və yaxud ittifak da deyil. Düzdür, bizim içimizdə də bir çox dostlarımız var ki, onu üçüncü ya ikinci bir alternativ siyasi bloklardan birinə çevirmək istəyirlər. Şəxsən mənim yanaşmamdan ibarətdir ki, biz nəzər tuturduq ki, bu bir xalq hərəkatı tipli bir demək, bir əməkdaşlıq mərkəzi olsun. Burada hətta siyasi partilərdən başqa digər fərdi şəxslərin də iştirakı və s. də mümkün olsun, ictimai təşkilatlar və elə axır. Təəssüf ki, yəni arzu elədiyimiz bu demək şəkildə buna nail ola bilmədi. Yuxarıda qeyd elədiyim xeyli dərəcədə səbəb üzündən, yəni müxalifət daxili problemlər üzündən bu özünü göstərdi. Amma yəni son dövrdə xüsusən bu gənclərin müəyyən aksiyaları, addımları oldu ki, bu onu göstərdi ki, bir daha təkrar edirəm, demək, müxalifəti öldürüb məhv eləmək mümkün deyil. O, demək, hər halda o məşhur, demək, o küldən də, yandırsalar da müxalifət onun külündən canlı bir feniks əmələ gələcək və bu prosesləri davam elətdirəcək. Yeri gəlmişkən, həmin dostlarımızın, gənclərimizin azad olunmasını da biz buradan da tələb eləməyə özümüzə borc bilirik.
Pənah bəy, həmin antiböhran koalisiyasının ilk tədbirində müxalifət böhrana qarşı toplaşanda siz də düz doğru qeyd elədiniz ki, bunu xalq toplantısı hesab elədilər, qeyd elədi müxalifət. Həmçinin xalq hərəkatının başlanğıcı ola bilər deyə bir mesajlar verildi. Biz ondan sonra diqqət edirsə, o tipli toplantıları keçirmirik. Çünki o şəkildə olmasa, yəni, nədən o şəkildə olmadı? Yəni, nədən xalq müxalifəti dəstəkləmədi deyə soruşacağım? Bilirsiniz, açıqçası, yəni, bilirsiniz, aprel ayında biz miting planlaşdırırdıq və hadisələr baş verdi və müəyyən bir pauza yarandı, bunun səbəbləri var idi. Biz danışdıq. Əlbəttə ki, yəni, tək torpağımız azad olunsun və Azərbaycanın ərazi bütövlüyü bəri. O xatirə əlbəttə müəyyən müddət pauzalara da getmək olar. Müxalifətin iki böyük partiyası da konflikt içindədir, Müsavat Partiyası və AXCP. Siz onların birliyini, bundan sonra da birliyini görürsünüzmü? Realdır mı bu birlik? Növbəti blok şəklində birləşə bilərlərmi növbəti aylarda? Proqnoz vermək istəməzdim mən, amma öz arzumu ifadə edərdim ki, bu əlbəttə ki, həmin partiyalara, həm bütövlükdə siyasi müxalifətin maraqlarına cavab verən bir addım olardı. Bir zaman həmin partiyalar arasındakı konfliktləri nisbətən yoluna qoymağa siz çalışırdınız. İndi bu prosesi, deyək ki, bu missiyanı Tofiq Yaqublu üzərinə götürüb. Siz narahat deyilsinizmi? Məsələn, necə hesab edirsiniz? Bu işin öhdəsindən gələ bilərmi Müsavat Başqanının mavini? Gərək hər iki tərəfdən səmimi bu məsələyə yanaşım olsun. İndi mən burada, əlbəttə bu iki partiyanın özünün daxili məsələsidir, təkrar edilən bizim arzumuz odur ki, Müsavat da, AXCP-də onun rəhbərliyi də, liderləri də birləşsin və əlbəttə ki, bu ümumi birliyə, müxalifətin, siyasi müxalifətin birliyinə, xalqın birliyinə, cəmiyyətin birliyinə və nəticədə də o dediyimiz problemlərin həllinə ancaq fayda gətirə bilər və ən doğru, düzgün, optimal yol da bu birlikdən keçir. Bir çox ekspertlər bildirirlər ki, yerli ekspertlər AXP-yə kifayət qədər tanınmış və sədri də tanınmış bir şəxs olan partiyadır. Amma son dövrlər Müsavat və AXCP ilə birliyə, yaxınlığa maraq göstərmir. Daha çox siyasi həyatda aktivliyi olmayan şəxslərlə, məsələn, İxtiyar Şirin, Əhməd Oruç kimi şəxslərlə daha çox münasibətlərə maraq göstərir və onların yanında özünü Pənah Hüseyn daha rahat hiss edir deyə bir qiymətləndirmələr var. Əks argumentiniz var mı? Mən istəyir Əhməd bəy, istəyir İxtiyar bəy və digərlərinin istəməzdim ki, yəni bu siz dediyiniz şəkildə qavransın. O yanaşım özü bizim problemlərimizdən, demək, səbəblərindən biridir. Mən müxalifətin problemlərini nəzərdə tuturam. Mənim fikrimcə total bir birliyə ehtiyac var. Çünki əvvəl bilirsiniz, belə hesab olunurdu ki, biz həmişə birləşmişik, bir nəticəsi olmuyor. İndi birləşmədikdə, bir neçə əldir ki, bilirsiniz ki, pərakəndəlik davam edir. Bunun da nəticəsi göz qabağındadır. Hər halda biz bir olanda daha güclü idik. Problemlərin həlli üçün daha ciddi imkanlara malik edirik. Ayrı-ayrılıqda olanda isə daha zəifik və daha az imkanlara malik edirik. Bundan nəticə çıxardıb, hər halda birləşmənin daha doğru olduğu qənaətinə gəlmək üçün məncə böyük ağla sahib olmaq lazım deyil. Suallarımız çox idi, amma vaxtımız azalıb, ona görə sonuncu sualı verəcəm. Sizcə, Pənah Hüseyin bu sosial problemləri, yaxud siyasi həyatda baş verənləri, nazir olduğu dövrdən bəri ölkədə baş verən problemləri hər hansı bir məqalə kitab halında yazmağı düşünürmü? Gələcək nəsillərə qoymaq üçün, məsələn. Memuar nəzərdə tutursunuz? Təbii. Qismət ol, mənim yəni elə bir xüsusi bir niyyətim yoxdur və planım da yoxdur memuar yazmağa. Çünki tarix davam edir və bilirsiniz, bəzən deyirlər, yuxunu danışmayın. Çünki yuxunu danışanda yuxu o dəyişir, o proseslər dəyişir yəni. Memuarlar da təxminən bu cürdür. Qismət olar, olmaz bu gələcəyin işidir. Hal-hazırda işləmək lazımdır, fəaliyyət göstərmək lazımdır, mübarizə aparmaq lazımdır, gənclərimizlə bir yerdə olmaq lazımdır, gənclər kimi olmaq lazımdır. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız AXP-nin sədri, keçmiş başnazir Pənah Hüseyindir. Biz onunla bir çox məsələləri müzakirə etdik. Növbəti verilişlərdə fərqli məsələlərə, müxtəlif baxış bucaqları ilə tanış olmaq üçün bizi izləməyə davam edin.